Tağıyev Əkbər Məhəmmədoğlu 1994-cü ildə Yevlax rayon Yuxarı Qarxın kəndində anadan olub. 2001-ci ildə Yevlax rayon Yuxarı Qarxın kənd tam orta məktəbinin birinci sinifinə qəbul olunub. Oxuduğum müddət 2012-ci ilə qədər bizim Yuxarı Qarxın kənd tam orta məktəbində oxuyub. Təhsil aldığı müddətdə bu uşaq çox səmimi, yoldaşlarla ünsiyyət quran, vətənsevər şagird olmuşdu. Biz balacalıqdan açığı, mən sakit olmuşam, Əkbər dəcəl olub. Amma ən çox istənilən uşaq Əkbər olubdur. Hər yerdə, kətdə də, məktəbdə də, bağçada da, hamısında. Ən çox istənilən Əkbər olub. Yəni, o uşaq özünü istədən uşaq idi. Yəni, indiki kimi hamı özünü istədirdi, tanıdırdı. Hələ məktəbi qutardı, 9-cu sinifdən çıxıb Mingəçevir Turizm Kollecinə getdi. Orada da elə. Yəni, özünə çox dost qazanan uşaq idi. Məktəb vaxtı, bilmirəm, 6-cı sinifdə zədə oxuyardıq. Xəlvət getmişdik evdən. Bir deyə bura kürün başına elə, körpün qulağı deyirlər bizdə. Yəni, biz elə deyirik, bərki tərəfə, şəhər tərəfdən gələndə. Orada olmuşuq, yəni onda da heç çinməmişik. Elə qıraqda əlimizi, üzümüzü yüyüb gəlmişik. Sinifdə mən onun sinif rəhbəri olmuşam. Çox gözəl, mərifətli, qanacaqlı, mehriban uşağı idi. Mən Tağıyev Əkbərdən 9 il bir partada oturmuşam. Çox tərbiyəli, mərifətli oğlan idi. Həm də qardaş idi. O çox mehriban, güləriz, vətənpərvər oğlan idi. Məktəb qutardıqdan sonra 2012-ci ildə imtihan verib, yüksək bal topladı, Mingəçevir Turizm Kollecinə daxil oldu. Öz yoldaşları ilə ünsiyyət qurmağı bacarırdı, onların hörmətini qazanmışdı. Hətta özü kiçik olmayına baxmayaraq, özündən böyük oxuyan, yuxarı siniflərdə oxuyan şagirdlərin də, o kiçik uşaqların da hörmətini qazanan bir uşaq idi. Belə, ünsiyyətçil idi, müəllimlərin də hörmətini qazanmışdı, çalışqan idi, tarix bənini çox sevirdi. O uşaqlardan xüsusi seçilirdi, səmimi idi, mehriban idi, müəllimlərlə ünsiyyətçil idi, yəni müəllimlərlə mehriban, çox mehriban uşaq idi. Uşaqlıqdan hərbi xidmət istəyərdi ki, hərbçi olsun. Mən ona belə icazə vermədim şəxsən. Mən dedim ki, oxu, ali təhsil al. Hərbçi belə nəsə istəmirəm. Bu vətənpərvərlik
ruhunda böyük uşağı istəyirdi, hərbçi olsun. Özü oxuyubdu, əlində diploma, hər şey var, hazırdı. Gəl ki, ona çıxış olmadı, həmin işini işləyə bilmədi. Yenə deyirdi ki, şükür, deyirdi, ayma, ha vaxtsa alacağım, iyi, o işi işləyəcəm. Deyirdim, Allah qoysa işləyərsən. Gəldi, nişanlandı. Dedi, ayma, mən o qızı istəyirəm. Sonradan gəldi ki, nişan aparmalıyım. Mən də buradan maşın tutdum, qohum ağrıvəyini yığdım, götdüm, getdim. Apardıq, bir üzüyü taxdıq, gəldi. Rusiyaya gedəndə demişdim ki, səni də aparacağım. O da yəni qismət olmadı. Ona hər deyəndə gəl gedək, deyirdi, mən hərbiyə işə gələcəm. Sentyabr döyüşündə əsgəriyə gedəndə mən zəif vurmuşdu. Yəni, belə könüllü gedən vaxtı mən zəif vurmuşdu ki, çıx gəl evə, mama getirdi, mən gedirəm. Yəni, elə bir bilirdi, hər şeyi bilirdi, yəni hiss eləmişdi. İnsanda o hissiyyat var ki, yəni insan hiss eləyir. O onu hiss eləmişdi. Yəni, gedəcək şəhid olmanı hiss eləmişdi. Çünki o mənə getməmişdən iki gün qabaq özü zəif olmuşdu. Ki, çıx gələ bilmə, amma getəkdi. Və mən də qismət belə oldu ki, yollarda problem oldu, onun üçün gec gəldim. Yəni, onun dəfinində bir də özümü çatdıra bildim, yəni ona kim gələ bilmədi. Onun yarısı idi, bizə xəbər gəldi ki, bəs bölgümüz var. Bu da mənlə bir yerdə idik, çin-çinə oturmuşduq, meşənin ortasında. Kardon sərv altımızda oturmuşduq. Buna dedim, Əkbər, qismətdir. Sən də gedə bilərsən, mən də gedə bilərəm. Qismətdir, hansımız şəhid olsaq, biz bir-birimizi qardaşım qoymayaq orada, neytralda qalmaq üçün. Künur kimidir da, mənim beynimdə künur kimidir da. Ha, deyirəm ki, o 44 günü beynimdə yığım. Üçüncü ildir gəlmişik də biz. Ha, deyirəm, o 44 günü beynimdə yığım. Bir, nəsə bir, məsələn, danışıram da kimi, yoldaşlarıma danışıram görməyənlərə. Yaddan çıxır, danışıram, birdən yaddan çıxır. Yəni, çox hadisələrlə rastlaşmışıq orada. Çox. Biz ermənin üstündən biz maşınla taftalaya-taftalaya keçib getmişik. Yəni, o formada. Çünki filan bir mövqəyə çatmalıyıq da. O, nə olur olsun, biz o yüksəkliyi tutmalıyıq. Nə olur olsun, nə qədər itkimiz olsa da, qazimiz olsa da, şəhidimiz olsa da, biz o yüksəkliyi tutmalıyıq. Yəni, mümkündür öyle. Elə bir sentyabrın 29-7, oktyabrın 3-3-də sən gələdi birinci anasına, ikinci şansına, üçüncü də məhzən gəlir. Ki, belə-belə, eyni sözləri. Ki, özünüzə müqayyət olun, mən gedirəm, yaxşı olar Allah qoysa. İkimiz də döyüşdə olmuşuq, amma ayrı-ayrı olmuşuq. Yəni, nətər ayrı, yəni, ikimiz də bir yerə çıxməmişik. Amma belə yaxşı iqid idi, yaxşı əsrkər olubdu. Özünə layiq bir oğlan olubdu. Dedim, qardaşım, gedir ya, haqqını halal elə mənə burada. Dedi, halal-halal xoşun olsun. Mən ona halallığımı verdim. Elə oldu ki, bu uşağı aparası oldular, mənə dedilər ki, ehtiyac olmadınız. Üç nəfər gedəcək, elə bil, altı nəfər geridə qalacaqsınız. Lazım olsa, sizi də göndərəcək qabağa. Dedik, nəysə, yaxşı, oldu. Oldu, dedik, döndüm mən sırama. Qayıtdım, sıraya dayandım. Aradan 10 gün keçdi, bundan mən çox narahat edim qardaşımdan. Əkbər elə bir sentyabrın 29-u getdi. Bir gün sonra da mən getdim. 4 gün orada poligon vardı. Oradan bizi verdilər Qarabağa döyüşə. Getdi Füzuliyə. Əkbər getdi yer Tərtərə, oradan da getdilər Suqovşanına. Yəni, mən elə bilirdim. Yəni, bir yerdə olmamışıq amma. Oktyabrın 6-sı saat 3 radələrdə snaperlə vururlardım. Sol budundan snaperlə vururlar. Bunu yoldaşı, həmən o dediyim oğlan, o da indi gizirdi, hərbi xidmətdə olub, onunla bir bərabər olubdu. O dedi ki, Əkbəri istəyib çıxardı, gətirib bir tərəfə qoyub, qayda gedib, başqa bir yoldaşı bunu getirmək. Əkbəri çıxanda bunu vurdu. Ondan sonra Əkbəri bilməyib, harada qalıbdı, nətər olubdu. Giziri də vurub, başından vurdular giziri. İndi hazırda bizə gəlib gedirib, bəyədə qayımdan da. Mən bilirdim şəhid olduğunu, sadəcə deyə bilmirdim burada.
Yani demeye dilim gelmirdi ki, yani bilirim de şehit olduğunu. Bunlar bir iki aydan sonra bildiler. Bunların tam komandiri var idi, baş leytenant. Zəhv vurdum, bununla əlaqə yarattım ki, kardeşim, mən bəs canciyərimdən, kardeşimdən mən 10 gündür xəbərim yoxdur. Əlaqəyə çıxa bilmirik. Mən imkan dairəsində ondan calaşdır. Dedi, indi bir dəqiqə baskındadır onlar. Gələndə mən səni ondan calaşdıracağım. Bu yaxşı. Nəsə, aradan bir-iki gün keçdi, yenə zəhv gəlmədi bunlardan. Bir də yığdım. Dedi, baskındarla gəlsin. Deyəcəm, yığsın sən, bilmiyorum, yaxşı, Allah köməyən olsun. Aradım 10 gün keçdi, bizi bölgəyə bölən leytenant gəldi, komandir heyəti. Dedim, komandir, sizdən bir dənə xahiş eləyəcəm, bir dənə söz soracağım, amma hani, şərəfinizə, layaqınızə görə mənə düz cavab verin. Dedi, buyur. Dedim, Tağıyev Əkbərdən nə xəbər var? Dedi, Tağıyev Əkbər neytraldadır, şəhiddir. Sonra bir mühünnet olur, o qan axmadan gelir, neytral zonada kaldı. Onlar çox kaldı falan neytral zonada. Haradasa oktyabrın 6-sı şehit olub, noyabrın 19-sı nesli getirdiler. Çıxardı, neytral zonada olduğuna göre onları çıxarda bilmirdiler. İbn'le danışanda dediler, bəs sizin yoldaşın şehit olur. Ona kadar da dememişler. Ondan sonra o sözü eşitdəndən sonra istər istəməz elə bir güllə deyərək adam ürəyini. Bir yerdə olmuş. Uşaqlar təsəlli verdi, qıraqdan da, yəni qıraq rayonundan da uşaqlar var idi. Süleyman nədir məsələ, biz sinifdə oxumuşuq, ən sakitimiz olubdur. Yəni sinifdə ən sakit uşağımız olubdur. Həqiqətən. Əhbər də mənim öz balamdır. O 4 il müddətindəki rəhbər olmuşam. Belə çox mehriban, əskərlikdən gələndən sonra da o işləyirdi. O ki, marşrutla da şəhərə gedilirdi. Bax, hamıya hörmət əlaməti olaraq yer göstərirdi, yer verirdi, hörmət eləyirdi. Belə dilxoşluq eləyirdi, dindirməyəni dindirirdi. Amma həmişə onun gözündə bir kədər var idi. Gözünün dərinliklərinə belə baxırdım. Belə baxışı bürcür idi. Elə bilginən ki, onun gözünün dərinliyində o kədər gizlənmişdi. Elə bil özünün şəhid olmasını, cavan ömrünün qısa olmasını o elə bil duymuşdu, istəyirdi. Onun ürəyinin onun gözünə gəlirdi o belə görüntülər. Mən bunu duymuşdum. Deməli, bu uşağın xəbəri oktyabrın 19-unda bu uşaq şəhid olubdu, amma noyabrın 19-una qədər bu uşağın, yəni meyidi də gəlmədi. Neysal zonada qalmışdı bu uşağın. Yəni, biz inanmadıq ki, o şəhid oladı bu uşaq. Biz daim gözləmişik ki, onun şəhid olmayıbdı. Noyabrın 19-unda biz səhər səhər məktəbə gəlmişdik, karantin rejimi idi. Xəbər gəldi ki, zəhk gəldi ki, məktəbə Əkbərin meyidi tapılıbdı, gətirirlər də. Yəni, biz kollektiv hamımız getdik, orada iştirak elədik. Təhsil məktəblərimiz şagirdlərə elm və bilik verməklə yanaşı, həm də vətənə layiq şəxsiyyət və vətəndaş yetişdirməyə öyrədirlər. Məktəbin 2012-ci il ümumorta təhsil səviyyəsini bitirmiş Tağıyev Əkbər Məhəmmədoğlu da məktəbində vətənə layiq oğul olmağı öyrənmişdir. Şəhid qardaşı, yəni ürəyində belə bir şəhidi yaşadan qardaş deməkdir. Yəni onun tək qardaş deyil şəhid, bütün şəhidlər onun qardaşdır. Yəni faktı, yəni mən bunu özümdə hiss edirəm. Nə qədər şəhid qardaşı, bacısı var, Allah səbirlərini versin, anatasına yenə elə. Nə dərd olduğunu çox yaxşı bilirəm. Yəni, bu həyatda Allah et kimi, yəni bu işi yaratmasın, yəni qismətləri bu imiş. Vətən uğrunda canlarını veriblər. Yəni yenə də Allah şəhidlərimizə rəhmət eləsin. Elə bir birini tapmışıq, birini tapmamışıq. Özümüzün də daxmamız. Elə o daxmanı yavaş-yavaş özümüz hel eləmişik. Amma bir dənə göz idi o. Elə işləyirdik, elə gəlib düzətdik, nə bilim. Elə zulümlə, axırda indi deyirdim ki, Allah sağ şükür, balalarım ucə yekəlifdir. Mənə biraz köməkdir. Əllər çörəyə çatıbdır. Özlər özlərini girib. Bu
karantin olanda o gitti qəbələdə işlədi. Bir zulümlə gələndə onun paltarını açamırdım hissdə. Deyirdi, manam qurban, acıq-acıq da, gəl o töydə. Deyirdi, yox, ayma, kimə deyəcəm ki, ma pul ver. Yox, qoy yemişdiyim. Məktəbimizin 3 məzun şəhidi olmuşdur. 2 şəhidimiz 1-ci Vətən müharibəsi şəhidi olmuşdur. Tağıyev Əkbər Məhəmməd oğlu isə 2-ci Vətən müharibəsi şəhidi olmuşdur. Əkbər 26 illik həyatını vətənə qurban vermişdir. Və bizim vəzifəmiz şəhidlərimizin adını əbədiləşdirməkdir. Bir direktor olaraq ilk hədəflərimdən biri Əkbərin doğum gününə ithafən məktəbdə onun adına sinif otağının hazırlanması oldu. Növbəti böyük hədəflərimiz var ki, məktəbimizin həyətində şəhidlərimizin adını daşıyan abidənin ucaldılmasıdır və məktəbimizin adının şəhidlərimizin adını daşımasıdır. Yenə də kənd zəhməti bütün mənim o işimdə hamısını köməkli elədilər, bulağı ərsəyə gətirdi, suyuna kimi sağ olsun biz qonşumuz suya kimi çəkdi, verdi, çox köməkli elədilər. Amma şükür, mən elə bir gəldim, qurbanımı kəstim ki, mən meydimi tapmışam. Amma elə var ki, axtaranlar var, hələmdə göz sağ. Özüm əlimdədir, məsələn, gedirəm ziyarətinə zadan, yenə qapı açılanda gözüm qapıda olur ki, birdən əhbər olar, gələr o olar. Elə özüm-özümü nətər deyiməyə, elə həvəsləndirib yürürəm ki, qapı açılanda, bəlkə mənim balam gəlir. 3 il mənim üçün qardaşım, Tağıyev Əkbərlə çin-çinə olduğum günlərdir. Və belə keçir, zulümlə. Mən hər buradan keçəndə bulağın başından qardaşıma üzünə baxa-baxa keçirəm. Qardaşım mənim üzümə baxır, deyir, niyə gəlmirsən dalımdan? Bax belə. Mən qapımda bir dəqiqə 3 dənə bayraq var, mən fəxrdən o bayraqları hər gün dolaşığını açıram ki, mən fəxrlərim də o bayraqlar. Mən fəxr eləm ki, belə bir evlat böyütmüşəm, vətən uğrunda şəhid olur. Növbəti böyük hədəflərimizdən biri məktəbimizin həyətində şəhidlərimizin adına ucaldılan abidə olsun ki, şagirdlərimiz hər gün bu abidənin önündən keçərlərsə, həm məktəbin yetişdirdiyi qəhrəman oğulları tanımış olarlar, həm onlar milli vətənpərvər ruhda böyüyərlər. Və həmçinin məktəbimizin adı şəhidlərimizin adını daşısa, bu bizim üçün böyük bir qürur mənbəyi olar. Nə qədər kimi, Əkbər kimi yiğidlərimiz var, torpaq həmişə var olacaq. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə Allah şəfasını versin. Həmidov Teymur Həzi oğlu, o mənim əmimdir, şəhid 94-cü ildə şəhid oldu. Tağıyev Əkbər Məhəmməd oğlu. O da mənim sinif yoldaşımdır, 2020-ci ilin müharibəsində şəhid olubdur. Onun timsalında olan minlərcə şəhidlərə Allah rəhmət eləsin, şəhid analarına da səbir versin. Əkbər mənim sinif yoldaşım olub. Əkbər kimi minlərlə oğlanla biz fəxr edirik. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Şəhidlərimiz bizim baş tacımızdır. Azərbaycan var olduqca şəhidlər daim yaşayacaqlar. Şəhidlərimizin adını əbədiləşdirmək bizim vətəndaşlıq borcumuzdur. Son arzum odur ki, yəni mən bir neçə ildən sonra təqaüdə çıxıb gedəcəm. Məktəbimizə gələn yeni müəllimlərim, şagirdlərinin şəhid xəbəri gəlməsin, şəhid xəbəri eşitməsinlər.
yolunda, bu millet yolunda, vətən yolunda. Torpağa getdilər torpaq uğrunda. Şəhidlik ən böyük zirvədir onsuz. Şəhidlik əbədi yaşam deməkdir. Xalqın hər şəhidi bu millət üçün ən əziz, ən böyük adam deməkdir. Başını diş saxla şəhid bacısı. Şəhidlər ölməyib, yaşayır yenə. Bir qardaş itirdin, 100 qardaş tapdın. Bütün qeyrətlər qardaşdır sənə. Elə bir ki, babalar deyirdi ki, o lal olacaqdı. Mən deyirdim, o laldı, gəl qurbanzad kəsək də uşaq laldı. Deyirdi, dəymə yine, lazad olası da öyle, vaxtı var, açılacaqdı. İndi bu da kopya odur. Hər cəhəti, yerişi. Elə deyirik ki, əmsinin evi onundur. Ki, çünki o xışarıdır. Mən neyirəm ki, qadınam, daha əmi getdi, evi də ona verdi. Allah kömür olsun, Allah razı olsun. İndi nəsə daha indi hökumətli verdi. Tihdilər. Oğlum Hüseyin həqiqətən Əkbər oxşuyur. Yəni uşaqlıq Əkbərin şəkilləri var. Eyni bölbələ tutsun, eyni Əkbər oxşuyur. Həqiqətən. Yəni o rəhmətli onu çox istəyir. Həqiqətən çox istəyir. Ama bütün hər bir şeyini o edirdi ki, özüm oxşadayım bunu, özüm kimi böyüdəcəm. Yəni bu qayda. Ona qismət verəymiş. Ona çox adam deyir ki, həqiqətən Əkbər oxşuyur. Sevdisinin qanına çöçən, idittik oyunu çöçən, bu oyundan çöçən, vətən istəyir, vətən istəyir, səhətdə ölməz, vətən bölməz.